Qonşular arasında düşen mübahisəyə bıçaqlanma ilə son qoyuldu. Hadisə gecə saatlarında Nəsim rayonunda qeyd alınıb. 39 yaşlı Fuad Hafizov qonşular arasında düşen davanı ayıran zaman bıçaq xəsarəti alaraq ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Yaralı təcili tibbi yardım briqadasının köməkliyi ilə bir saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Ona sağ saidin arxa səthinin kəsilmiş yarası diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.